Aprelin 24-ü və 25-də Ukraynanın Kiyevdə daxil olmaqla əksər vilayətində hava həyəcan siqnalları gün boyu davam edib. Bir həftəlik fasilədən sonra paytaxt Kiyev, Çerkassı, Sumı, Odessa, Nikolayev, Dnepropetrovsk, Xarkov, Xerson, Zaporojye vilayətləri davamlı hava hücumu təhlükəsi ilə üz-üzə qalıb. Ukrayna Dövlət Fövqəladə Hallar Xidmətindən verilən məlumata görə, Nikolayevdə partlayışlar zamanı 2 nəfər həlak olub, 3 nəfər yaralanıb. Xarkov vilayətində isə aprelin 24-ü və 25-də ard-arda hücumlar nəticəsində 5 nəfər həlak olub, 9 nəfər yaralanıb. Ukrayna Hərbi Hava Qüvvələri Komandanlığının rəsmisi İlya Yelaş bildirib ki, düşmənin əsas hədəfləri enerji infrastrukturu olsa da, yaşayış evləri də zərər görür. Düşmən kritik və enerji infrastrukturlarına zərbələr endirməkdə davam edir. Bundan əlavə, səhər saat 6-da Çerkassi vilayətinə İskəndər raketlərindən zərbələr endirildi. Kritik infrastrukturlarımız zədələnib, insanların mənzillərinə və mülki şəxslərə də ziyan dəyib. Düşmən bugün də taktiki aviasiyadan istifadə edir. Qara dəniz akvatoriyasından Su-57 qırıcısı Nikolayev vilayətindən Kirovqrada istiqamət götürüb, sonra istiqamətini Krivoy Rog istiqamətinə dəyişib. Raket öz hədəfinə çatmayıb. Son vaxtlar daha çox hədəfdə olan vilayətlərdən biri də Ukraynanın böyük liman vilayəti Odessadır. Odessada hər gün hava hücumu həyəcanı siqnalları səslənir. Çünki vilayət intensiv hücumlar altındadır. Xilas edicilər hər gün düşmən hücumlarının nəticələrinin aradan qaldırılmasında iştirak edirlər. Bir neçə gün ərzində hücumlar nəticəsində mülki infrastruktura ziyan dəyib, yaşayış binaları zədələnib, yanğın baş verib. Xilas edicilər onları tez bir zamanda söndürüb. 34 nəfəri xilas etmişik. Onlardan 3-ü uşaqdır. Təəssüf ki, 4-ü uşaq olmaqla 9 nəfər yaralanıb. Hadisə yerində xidmətimizin psixoloqları çalışır. Zərər çəkənlərə, eləcə də yerli sakinlərə psixoloji yardım göstərirlər. Onların çoxu artıq evsizdirlər. Yerlərdə səyyar istilik mərkəzi quraşdırılıb. Bugün düşmənin açdığı atəş nəticəsində 30-dan çox yaşayış binasına ziyan dəyib. Bir qadın xəstəxanaya yerləşdirilib. Hadisə yerində yanğın baş verib. Vəziyyət gərgin olaraq qalır. Qeyd edək ki, artıq 2 gündür Kiyevdə qısa fasilədən sonra ardıcıl hava həyəcanı siqnalları verilir.